edeceğim. Silahını göster, silahını göster. Oğul bir iki dəşkər möhkəm dayan. Bizim iki dəşkərlərimiz erməniləri öldürəcək. Qarabağ bizimdir, bizim olacaq. Qələbə yenə bizləndir. Maşallah, görürəm ki, Bərdədə ruh yüksəkliyi çox böyükdür. Müharibəyə hamı bir nəfər kimi, qadınlı, kişili hazırdır, görürəm getməyə. Mən Hacıyeva Sevda, Ağdam rayonunun Qiyaslı kəndindənəm. 96-cı ildən burada məskunlaşmışam. Bərdə rayonunda? Bəli, Bərdə rayonunda. Artıq 28 ildir ki, biz cana doymuşuq. Biz ermənilərin hər hərəkəti bizim əsəblərimizi, sinirlərimizi. Yaşamaq deyəndə ki, bu əslində yaşamaq deyil. Biz torpağımızı istəyirik, vətənimizi istəyirik. İstəmişik, istəyəcəyik də. Ağdam alınsa, ora dizin-dizin sürünüb gedəcəm. Demişim, kəndimiz Ağdam, Allah əsgərlərimizin köməyi olsun. Prezidentimizin arxasındayıq. Nə desə biz onunla gedəcəyik. Nə lazımdır? Qan lazımdır, qan verəcəyik. Döyüşdə getmək lazımdır, ora gedəcəyik. Qələbəyə də inanırıq. Qələbə bizlə. Qayabağ bizim olacaq. Bizim olacaq. Qələbə bizimlədir. Qələbə bizimlədir. Ermənilərə ölüm. Ölüm. Ermənilərə ölüm. Allah bütün iki dəstgərlərimizi qorusun. Amin, amin, amin. Maşallah, hamı bir nəfər kimi yığışıb buradadır. Allah köməyinizdə dursun deyirik. Amin, bax, sizdə ruh yüksəkliyi necədir? Ruh yüksəkliyimiz yüksəkdir. Biz prezidentimizə can sağlığı arzulayırıq. O sağ olsun, sağ olsun, var olsun o. Böyük işlər görübdür. Onun əməyi itirilməyəcəkdir. Sağ olsun prezidentimiz. Allah bütün əskərlərimizə də kömək olsun. Bütün əskərlərimizə kömək olsun. Ramal da çəkdik. Ramal. Yenə qələbə bizimlədir. Yenə. Biz qələbə çalacağıq. Maşallah, böyük kişisən ki sən. Bak görüm deyir gözünü. Kesmir. O, yaman danışan deyil. Bir əsgər mağdur. İki dəsgər deyil. Möhkəm dayan. İki dəsgər. Möhkəm dayan. Azərbaycan. Azərbaycan. Ey qəhrəman evladın, şanlı vətəni, üç rəngli bayrağınla məsud yaşa. Millərlə can qurban oldu, sinən hərbə meydan oldu, hüququndan keçən əskər hərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sənə can qurban, sənə min bir məhəbbət, sinəmdə tutmuş məkan.